Azərbaycan Qol Güləşi Federasiyasında isə Abad Seçki Konferansı keçirilib. Federasiya rəsmiləri media və qol güləşçiləri qarşısında həm son 5 ilin, həm də ayrıca 2013-cü ilin yekunları ilə bağlı hesabat verib. Ölkənin bütün bölgələrindən 127 nümayəndə və idmançının qatıldığı Qol Güləşi Federasiyasının hesabat seçki konferansının əvvəlində Federasiyanın son 5 ildə keçdiyi yoldan bəhs edən sənədli filmin nümayiş olundu. Bir saatlik filmde bir çox məlumatlar əksini tapdığından geniş hesabata ehtiyac olmadı. Bununla belə Federasiyanın veteranları Baş Katib Müslüm İbrahimov ve Vice Prezident Rəhim Rəsulov öz çıxışlarında 2008-2013-cü iller aralığında görülən işlere kısa nəzər salaraq qurumun fəaliyyətini yüksək qiymətləndirdilər. 5 il ərzində qol güləşçilərimizin təkcə dünya və Avropa çempionatlarında ümumilikdə 77 medal qazandığı vurğulandı. Bu medallardan 31-nin əyarı qızıl, 28-i gümüş, 18-i isə bürünc olub. Bu il isə qol güləşçilərimiz beynəlxalq arenada ümumilikdə 26 medal qazanıb. Çıxışlar dinlənildikdən sonra gündəlikdəki iki əsas məsələyə diqqət ayrıldı. Əvvəlcə 5 il müddətində fəaliyyət göstərəcək Federasiya Şurası seçildi. Daha sonra Federasiyaya yeni prezident seçkisi keçirildi. Yeganə namizəd Cəsarət Əhmədov açıq səsvermədə yektirliyi ilə yenidən quruma rəhbər seçildi. Amma əvvəlkindən fərqli olaraq bu dəfə 7 il müddətinə. Mən görürəm ki, idmançılar həm idmançı kimi, həm də intellektual baxımdan inkişaf edirlər. Bu məni çox sevindirir. Çox sevindirir ki, bizim idmançılarımız artıq özləri, öz fikirlərini, öz sözlərini qətiyyətlə ortalığa qoyub və fikirlərini öz kollektivinə çatdıra bilirlər. Bu da Azərbaycan Qol Güləşi Federasiyasının inkişafı. 2014-cü ilin federasiya üçün daha məsul il olacağını vurğulayan Cəsarət Əhmədov, mayda Bakıda keçiriləcək Avropa çempionatı ilə bağlı təşkilat komitəsi yaradıldığını da açıqladı. Tədbirin sonunda qol güləşinin inkişafında xidmətləri olan məşqçi, mütəxəssis və idmançılar federasiya tərəfindən diplom və hədiyələrlə mükafatlandırıldı.